haqqında məlumat verin müəllimə, zəhmət olmasa. Ülkədə paneldə istənilən bərk materialdan hazırlanır. Ülgü vasitəsilə real ölçülərdə hazırlanır. Ülgü vasitəsilə biz bir neçə dekalı tez və dəqiq nişanlamaya imkan verir ülgü. Bəli, düzdür. Bəs müəllimə, bizdə hansı əməliyyatlar aparılırdı? Deşmə yerləri, deşik yerləri nişanlanır və deşiklər açılır. Kiçik ölçülü fəsallar ölçülür və nişanlanır, nə? Kiçik ölçülü fəsallar bölgüləri olan xətkeşlər. Bəs bucaqlıq ilə hansı əməliyyatlar aparılırdı? Bucaqlıq ilə bucaqlar ölçülür. Düz bucaqlar ölçülür. Düz bucaqlar nişanlanır və ölçülürdü. Bəs xarab dünyasının hansı hissələri hansılar idi müəllimə? Sayaq xarab dünyasının. Xarab dünyasının hissələri deməli xətkeş, qəli, sıxıcı bitdi. Sıxıcı bitdi. Bəs pəstahın deyirəm ki, təbəqələrinə, yəni səthlərin emalında edərkən paralel xəttlər çəkmək üçün istifadə olunur bu alətdən. Hansı alət idi? Reismus. Reismusun hansı hissələri var idi müəllimə? Reismusun hissələri deməli meydança, qəli, kiçik mismar, daha sonra kiçik mismar, pas, bir də ki tirtiklər. Bəli, düzdür. Bəs müxtəlif bucaqlar nişanlanır nəyin vasitəsilə? Müxtəlif bucaqlar nişanlanır xarab dünyası ilə. Bəli, xarab dünyası ilə. Və transport ilə hansı əməliyyatlar aparılırdı müəllimə? Transport ilə bucaqlar ölçülür, nişanlanır. Bəs ümumiyyətlə xarab bucaqlığın hansı materialdan hazırlanırdı? Xarab bucaqlığı. Taxtadan və metaldan. Bəli, bəs onun neçə hissəsi var idi xarab bucaqlığın? 2 hissəsi. Qəli, bir də uç hissəsi. Və uç hissəsi. Düzdür. Ümumiyyətlə müəllimə, siz mənə texnologiya sözün mənası nə deməkdir, hərfi mənası nə deməkdir? Yəni hansı tərifləri var idi, hansı sözdən götürülmüşdü? O haqqda məlumat verin zəhmət olmasa. Texnologiya, texno sənət ustalıq, logos isə öyrənmək elm deməkdir. Texnologiya insan tərəfindən məlumat və xidmətlərin yaradılması prosesidir. Məlumat da müəllimə. Maddənin enerjinin informasiyanın dəyişdirilməsi. Bəli, dəyişdirilməsi insanların tələbatlarını təmin etmək üçün, yəni bu prosesi öyrənməsinə istiqamətlənmiş insan fəaliyyəti başa düşülür, düzdür. Bəs müəllimə, ümumiyyətlə texnologiya dünyaları neçə qrupa bölünürdü? 2 qrupa bölünür. İnsan tərəfindən yaradılanlar və təbiətə bizə bəxş etdikləri. İnsan tərəfindən yaradılanlar deməli gözlə gördüklərimizi aid edə bilərik. Məsələn, qapı, pəncərə, şkaf və s. Təbiətə bizə bəxş etdikləri isə təbiət hadisələrinə bağlı olanlar. Yağışın yağması, küləyin əsməsi, günəşin çıxması və s. Məsələn, belə bir sual verim sizə. Təbiətin isinməsi günəş vasitəsilə aparılır. Evlərin isinməsi içində olan istinmələr, məsələn, deyək ki, avtoplinalardır. Bunlar təbiətin bizə bəxş etdikləridir, yoxsa insan tərəfindən yaradılan istinmələrdir? İnsan tərəfindən yaradılan. Yəni təbiətin bizə bəxş etdiyi günəş tərəfindən olur. Günəşin istinməsidir. Amma insanların evlərinin istinməsi, yəni bunlar hamısı insanlar tərəfindən yaradılanlardır. Bəs müəllimə, istənilən məlumatın hazırlanması hansı mərhələlərdə keçir? Texnoloji və mərhələlərdən keçir. Layihələndirilməsi, daha sonra hazırlanması və istismarı. Bəli, hazırlanması və istismarı. Ümumiyyətlə istismar nə deməkdir? İstismar artıq bitmiş bir hissədir. Yəni biz nəyisə hazırlanır. Artıq elə bir ki, istifadə edə bilərik. Düzdür. Bəs hansı məlumatlar texnoloji məlumatlar hesab edilirdi müəllimə? Texnoloji məlumatlar hesab edilirdi. Məsələn, deyək ki, pəstahın nişanlanması, sonra nişanlanması, deşiklərin açılması, cilalanması və rənglənməsi. Bəs belə bir sual verirəm sizə müəllimə. Pəstahın emal və məlumatın çevrilməsi üzrə əməliyyatların ardıcılığı hansı xəritələrdə yazılırdı? Ardıcılığı texnoloji və marşrut xəritəsində. Bəs marşrut xəritəsi nəyə deyilir, texnoloji xəritə nəyə deyilirdi? Marşrut xəritəsində deməli icra ardıcılığı yazılır. Əməliyyatların icra ardıcılığı yazılır. Texnoloji xəritədə isə bu ardıcılıq ətraflı şəkildə yazılır, geniş şəkildə yazılır. Yəni geniş şəkildə dedik ki, bəs belə bir sual verim, müasir texnologiyalarımızda nələr aid idi? Müasir texnologiyalara deməli kənd təsərrüfatı maşınları və sənaye avadanlıqları. Qaz filtrləri, patryon maşınları bəli aiddir. Müəllimə, siz mənə deyin görün, çox qiymətli qida məhsulu nədir? Tərəvəzlər. Bəli, bəs müəllimə, pomidor Avropaya nə vaxt gətirilmişdi? 16-cı əsrin ortalarında Cənubi Amerikadan gətirilib. Bəs İtalyan dilində pomidora nə deyilirdi müəllimə? Qızıl alma. Bəli, qızıl alma. Hazırda ümumiyyətlə hansı xüsusiyyətlərinə görə fərqlənən pomidor növləri var idi? Rənginə, quruluşuna və dadına görə. Qida çoxunluğu nədir? Qida çoxunluğu. Qida çoxunluğu tünd qırmızı rəngdə olan tərəvəz bitkisidir. Bunlar salatlarda, şorbalarda və şirələrin hazırlanmasında istifadə olunur. Bəs deyirəm ki, müəllimə, pomidor bitkisində düzəlmədən meyvələrin yetişməsinə olan devr necə gün təşkil edirdi? 230 gün. Bəs pomidor toxumları hansı məhlulda saxlanılırdı müəllimə? Manqan məhlulunda 30 dəqiqə. Yəni yarım saat bəli. Pomidor toxumlarını neçə saat isitmə sistemində yaxın yerə saxlamaq lazım idi? 2-3 saat. 2-3 saat düzdür. Bəs drenaj nə deməkdir müəllimə? Drenaj deməli üstündəkilərin, boruların, xəndəklərin, boruların vasitəsilə torpağın susuzlaşdırılmasıdır. Bəs müəllimə, pomidorlarda 8-12 sm hansı əməliyyatlarda aparılırdı? Nə üçün istifadə olunurdu? Cücərtilər çıxmağa başlayır 4-6 gündən sonra. Bunun üzərinə plyonka açılır və işıqlı yerə qoyduqdan sonra 3-4 yarpaq açdıqdan sonra onu şəkilləri aralarında 8-12 sm məsafə qoymaqla əkilir. Bəli, yəni şəkillərin yerlərini dəyişdirəndə, təzə yeşiyə əkəndə şəkillərin bir-birinin arasında 8-12 sm məsafə qoymaq lazımdır. Bəs 10-15 sm hansı əməliyyatda aparılırdı? Pomidorlar necə alanda? Artıq deməli bir dəfəlik qablara və yaxud da ki parniklərə, yəni sahəyə əkə bilərik. Daimi yerlərdə, bəli, düzdür. Dedik ki, müəllimə, pomidor necə bitkidir? Birilik, işıq və istisevər ot bitkisidir. Bəli, düzdür. Bəs müəllimə, belə bir sual verim sizə. Ümumiyyətlə məişət mədəniyyəti nə deməkdir? Evin